Salam əziz izləyicilərim. Bugün sizə Zabratın tam mərkəzində, marşruta yaxın yerdə, 2 sot yarım torpağın içində yerləşən 2 mərtəbəli özünə tikilmiş yaşayışlı bu gözəl evi sizə təqdim edirəm. Əzizlərim, buyurun sizi evimizlə tanış edim. Evimiz ümumi 5 otaqdan ibarətdir. Qiyməti 135 min manatdır. Sənəti qupca. Real alıcı üçün endirim evi yəsi tərəfi nə olacaq? Bura evimizin giriş hissəsidir. Evin içi istif oldu. Yine bura dəhlizimiz. Bura evimizin qonaq otağı. Əzizlərim, onu da qeyd edim ki, evimizin sənəti paket qupçadır. Bura bizim mətbəximiz. Bəh, bəh, maşallah, mətbəx mebeli görünə gözəl, allı güllü. Bura ədəb yolu. Burada sanuzel. Əzizlərim, pləkanımızın altında, bax, beləcə, qladovka, əl atıq şeyləri yığmağa kombinin damı. İndi isə gedən ikinci mərtəbə ilə tanış olağın. Ev, onu qeyd etdiyim kimi, özünə tikilmiş evdir, yaşayışlı evdir. Hər tərəfi dürtdaşla inşa olunub. Biz hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. Bura bizim dəhlizimiz. Bura uşaq otağı. Bura ailə yataq otağı. Bura yenə bir yataq otağı.